Xəbərlər proqramı xalqın televiziyası olmağa iddialı olan hər bir televiziyanın əsas hissəsi, onun döyünən nəbzidir. Bu proqram yaşından, cinsindən və sosial mənsubiyyətindən asılı olmayaraq, geniş tamaşaçı auditoriyası tərəfindən izləndiyindən onu hazırlayanların üzərində böyük məsuliyyət düşür. Təsadüfi deyil ki, Lizer TV-nin ilk canlı yayımı da elə Səda informasiya proqramı ilə başlayıb. Bu ənənə 16 ildir ki, davam edir və böyük bir kollektivin gərgin əməyinin son nəticəsi olaraq hər gün 4 dəfə ölkəmizdə və dünyada baş verən ictimai, siyasi, iqtisadi və mədəni proseslər böyük tamaşaçı auditoriyasına təqdim olunur. Səhər informasiya xidməti əsasən 4 redaksiyadan ibarətdir, departament. İlk olaraq deyim, məsələn, birinci regionlar Azərbaycanın hansı bölgəsindən olursa olsun operativ olaraq xəbərlər çatdırırlar. Digər tərəfdən daxildə olan redaksiyalarımız, məsələn, sosial mədəniyyət redaksiyamız var. Xüsusi olaraq onu qeyd edeyim ki, məsələn, xəbərlərdə bizdə mədəniyyət xəbərləri önəmli yer daşıyır və sosial mədəniyyət redaksiyası sırf bu işlə məşğuldur. Digər redaksiyamız siyasi-ictimai, ən vacib olan siyasi-ictimai redaksiyadır. Ölkədə və xaricdə baş verən siyasi-ictimai hadisələrin verilməsində, yazılmasında böyük önəm daşıyır. Analitik qrupumuz var, hansı ki həftə sonunda Səda Həftə verilişini təqdim edir və ölkədə və dünyada baş verən həftə ərzində baş verən ən vacib xəbərlərin çatdırılmasında önəmli rol oynayırlar. Liderin Səda informasiya proqramı bir məktəbdir. Çünki biz hamımız o məktəbin belə deyək, o məktəbdə formalaşmışıq və yeni bizimlə çalışan gənclər də bu məktəbdən maksimum yararlanırlar və onların da istiqaməti məhz o üzrədir ki, yəni biz xəbərlərdə bir materialın hazırlanmasını bəzən gecikdirə də bilərik, bəzən o operativlikdən bəzi hallarda yayına da bilərik. Amma əsas məqsəd odur ki, material tamaşaçıya tam təqdim olunsun, hər tərəfli təqdim olunsun. Yəni, hansısa bir problem varsa, onun yalnız problem yox. Onun həm də həlli yolu və qarşı tərəfin, dövlət qurumlarının bu məsələyə münasibəti mütləq əks olunur və bizim müxbirlərimiz bu prinsiplərə hər zaman əməl edirlər. Bəlkə də bizim Lider televiziyasına digər kanallardan fərqlənən cəhətlərdən biri də budur ki, Lider televiziyası kadr hazırlığına çox yüksək diqqət yetirir. Bir sıra ölkələrdən peşəkar jurnalistlər, rejissorlar, prodüserlər, redaktorlar dəfələrlə olub ki, şirkətimizin rəhbəri tərəfindən onlar dəvət olunub bizim televiziya. Təzə gələn məhz jurnalistlər, universiteti bitirmiş jurnalistlər də gəlib bu praktikanı keçdikdən sonra lider ailəsindən bir üzvü olurlar. Mən özüm də burada yetişmiş kadrlardanam. Məhz Lider TV ilk belə deyək, jurnalistikada təməl addımları məhz Lider televiziyasında başlayıb. Burada məni yetişdiriblər, burada hazırlamışam və bugün Lider televiziyasının həm müxbiriyəm, həm aparıcıyam. Yəni bunları əsas götürərək deyə bilərəm ki, mən konkret olaraq Lider televiziyasında kadr hazırlığı və sujetlərin, efirə gedən sujetlərdə peşəkarlığı fərqləndirir. Ötən mövsümdən etibarən diqqətli tamaşaçılarımız yəqin ki bilir, biz 2 saatlıq xəbər marafonu təqdim edirik bizim xəbər izləyicilərinə. Saat 19-da başlanan xəbər marafonu təxminən 21:00-a kimi davam edir. Bu xəbər blokunda həm iqtisadiyyat xəbərləri, həm ictimai siyasi xəbərlər, eyni zamanda mədəniyyət bloku, idman bloku, hava və bunların hamısını biz əhatəli təqdim edirik. Və əsas prinsipimiz var, biz əməkdaşlarımıza, yeni gələn gənc əməkdaşlarımızı da ona yönləndiririk ki, tamaşaçını maksimum tam dolğun xəbərlərlə təmin etmək. Mən daha çox burada araşdırma belə deyək, sujetlər hazırlayıram. Məsələn, maraqlı reaksiyalar olur. Həm rəhbərlik tərəfindən məsələn olur ki, bəyənilir. Olur ki, məsələn ki, müzakirələr aparırıq biz. Hər dəfə bu sujet efirə gedəndən sonra, artıq reaksiyalar gələndən sonra, tamaşaçılar zəng edib öz fikirlərini bildirəndən sonra, daha sonra rəhbərliklə yığışırıq, məsələn, müzakirələr aparılandan sonra ortaq nəticələr ümumiyyətlə maraqlı olur. Ən əsası, maraqlı nəticə də ondan ibarət olub ki, yəni biz artıq sujeti çəkəndən sonra, olub ki, hər hansı bir şikayət əsasında sujetləri çəkəndən sonra artıq o problem həll olunub. Bax, bundan gözəl, məncə, müxbir üçün heç bir şey ola bilməz. Günün bütün saatlarında redaksiyada
gergin iş atmosferi hüküm sürür. Burada çalışan insanlar çok güzel anlıyorlar ki, sujetin düzgün, ustalıkla ve ehateli işlenmesi, kadr arkası metnin canlı ve mezmunlu kurulması, sujetlerdeki video tasvirlerin dinamik ve mezmunlu olması, materyalın düzgün ve maraqlı təqdimatı xəbərin baxımlılığını və onun əhəmiyyətini qat-qat artırır. Xəbərlərin gərgin və vacib iş rejimini dəyərləndirmək üçün bu 16 ildə ölkəmizin həyatında baş vermiş ən vacib hadisələrin necə operativliklə və dəqiqliklə işıqlandırıldığını yada salmaq kifayətdir. Məhz Lider TV əməkdaşlarının sayəsində ölkəmiz və bütün dünya 2003, 2008 və 2013-cü illərdə keçirilən prezident seçkiləri, Milli Məclisə seçkilər, ölkəmizdə baş tutan beynəlxalq əhəmiyyətli tədbirlərlə bağlı düzgün informasiya ilə təmin olundu. Hadisələrin gedişi ən dəqiq baxış bucağından izlənildi. Xəbərlər proqramının bir özəlliyi də onun nə dərəcədə operativ və dəqiq işləməsindən asılıdır. Xəbəri vaxtında əldə etmək, lazım olan anda hadisə yerində olmaq və ilkin informasiyanı tamaşaçıya doğru düzgün çatdırmaq reportyorların əsas vəzifəsidir. Aprel döyüşlərində Lider televiziyasının həmin regionda olan 2 müxbir postu xüsusilə seçildi, tək Liderdə yox, bütün ölkə məkanlaşı telekanallarda, bunlar digər telekanallar da bunu təsdiqlədilər, özəliyyə etiraf elədilər ki, yəni həqiqətən seçildi. Demək olar ki, bütün döyüşlər ölkəsində bizim müxbir və operatorlarımız evdə gecələmədilər. Evdə gecələmədilər, onlayn rejimdə işlədilər. Hər, demək olar ki, bomba güllə yağışı altında işlədilər və bu efirdən özünü göstərdi. Erməni hərbi birləşmələri təkcə ön xəttdə olan Azərbaycan Silahlı Qüvvələrinin ordunun mövqelərini hədəf almamışdı. Birbaşa dinc əhali, mülki vətəndaş, qadınlar, uşaqlar, qocalar hədəf alınmışdı və bunu görmək, onların içində olmaq doğrudan da biraz çətin idi. Elə oldu ki, biz çəkilişimizi dayandırıb onlara dəstək olmaq məcburiyyətində oldu. Elə oldu ki, mərmi qəlpəsi yarası alan dinc əhalinin qolundan tutub tibbiçilərlə birlikdə maşınlara mindirmək məcburiyyətində qaldıq. Ağır artilleriyadan açılan mərmilərdən biri Mahrızlı kəndində Bakir Qarayevin evinə düşüb. Hazırda kənd sakinləri də buradadır, amma çarəsiz evin yanmağını seyr edirlər. Çünki söndürülməsi mümkündür. İki şehit daha çox xatırlayıram. Birincisi, düşmən artıq ərazidən çıxarılırdı, geri oturdulurdu və 22 illik fasilədən sonra torpaqlarımız işğaldan azad olunurdu. Və qürurluyam ki, ilk Azərbaycanlı jurnalist olaraq həmin torpaqlara mən ayaq bastım. İndi sizə ekskluziv görüntüləri təqdim etmək istəyirik ki, o görüntülərdə hərbi cəhətdən heç bir əhəmiyyəti olmayan mövqə qurur düşmənlər. Bax, qarşıda hazırda onlar iş aparırlar. İkincisi isə düşmən artıq geri oturdulmuşdu talış istiqamətində, əməliyyatlar səngiyirdi. Düşmənin ordumuz qarşısında öz acizliyini nümayiş etdirməsini, siper qurmasını, səngər qazmasını telemekanda ilk dəfə olaraq məhz biz lentə ala bildik və öz tamaşaçımıza göstərdik. Bu da Lider televiziyasının efirindən bütün dünyaya yayıldı. Dünyanın tanınmış televiziyaları Lider televiziyasının çəkilişlərini birbaşa dünya ictimaiyyətinə çatdırdı. Bunun üçün bacardıq deyə bilirəm. Gördüyünüz bu üç rəngli Azərbaycan bayrağı Goranboy cəbhəsində ən yüksək zirvədə dalğalanır. Talış kəndi də daxil olmaqla bütün ərazi qalib ordumuzun nəzarəti altında saxlanılır. 23 ildir Ermənistan Silahlı Qüvvələrinin nəzarətində olan Lələtəpə yüksəkliyi artıq Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə keçir.